Salam, hər vaxtınız xeyr olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahid Dəvəcə. Sentyabrın 28-i Hicri Şəmsi təqvimi ilə Mehr ayının 7-sinə olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. İsrail Hizbullah qərargahını vurdu. Xamneyi təcili iclas çağırdı. Nəsrullah öldürüldü. İranın ali rəhbəri təhlükəsiz əraziyə təxliyə edildi. Livan İran təyyarələrinə qadağa qoydu. Naxçıvanda xüsusi təyinatların təlimi keçirildi. Təbriz komandası İsfahan təmsilçisini məğlub etdi. İndi isə daha ətraflı. İsrail ordusunun Beyrutun cənubunda Livan Hizbullahının mövqelərinə hücumundan və qruplaşmanın rəhbəri Həsən Nəsrullahın hədəf alınmasına sonra Ali Milli Təhlükəsizlik Şurasının təcili iclası çağırılıb, iclas Xamneyinin iqamətgahında keçirilib. Prezident ordu və sepah komandirlərinin də iştirak etdiyi iclasda İranın İsrailin hücumuna necə cavab verəcəyi müzakirə olunub. Qeyd edək ki, ötən gecə İsrail hərbi hava qüvvələrinin Hizbullah qərargahı yerləşən bölgəyə ağır zərbələr endirib. Həsən Nəsrullah və onun qızı Zeynəb Nəsrullahın öldürüldüyü bildirilsə də, bu rəsmi şəkildə təsdiq olunmayıb. Hizbullah liderinin qətlindən sonra İranın rəhbəri Əli Xamneyi təhlükəsiz əraziyə təxliyə edilib. Bu barədə Reuters məlumat yayıb. Qeyd edək ki, bir qədər əvvəl İsrail mediası Həsən Nəsrullahın öldürülməsi barədə informasiya paylaşıb. O da bildirilib ki, Hizbullah lideri ilə əlaqə sonuncu dəfə sentyabrın 28-də yaradılıb. İsrailin Beyruta aviazərbələrdən sonra Nəsrullah bir daha tərəfdarları ilə bağlantı qurmayıb. Hələlik Hizbullah öz liderinin ölümünü nə təsdiq, nə də təkzib edib. İran Hizbullah lideri Şeyx Həsən Nəsrullahın ölümünə cavab tədbirləri hazırlayır. Bunu adı çəkilən ölkənin prezidenti Məsud Pezeşkiyan deyib, İran lideri baş verən hadisəni hərbi cinayət kimi dəyərləndirib. Onun sözlərinə görə, rəsmi Tehran daim həm Livan xalqının, həm də müqavimət hərəkatının yanındadır. İsrail ordusu Hizbullah liderinin öldürülməsi ilə bağlı yayılan informasiyanın doğru olduğu barədə açıqlama verib, bu barədə İsrail mediası məlumat yayıb. Hadisənin Dahiyə bölgəsi istiqamətinə baş verdiyi bəyan edilib, eyni zamanda bildirilib ki, təşkilat liderinin qızı və Cənub qanadının başçısı Ali Karki də qətl etdirilib. Ötən gecə İsrail ordusunun Beyrutun cənubunda Hizbullah qərargahının olduğu bölgəyə endirdiyi zərbələr nəticəsində Sepahın Qüds qüvvələrinin generalı Abbas Nilfiroşan ölüb, bu barədə Əl Ərəbiyyə məlumat yayıb. Sepah generalının həlak olması barədə İranın bir sıra media orqanları məlumat yaysa da hələlik rəsmi şəkildə təsdiq olunmayıb. Qeyd edək ki, Nilfiroşan İran hərbi strateqlərindən biridir və İranın müqavimət cəbhəsi adlandırdığı bölgədəki qanunsuz silahlı qruplaşmaların təşkilatlanmasında əhəmiyyətli rol oynayıb. Livan hökuməti İrana məxsus təyyarənin Livanın hava məkanına daxil olmasına icazə verməyib. Bu barədə İsrail mediası məlumat yayıb. Bildirilib ki, Livanın Nəqliyyat Nazirliyi İran təyyarələrinin bu ölkəyə girişinə qadağa tətbiq edib, təyyarənin İranın hansı qurumuna məxsusluğu barədə açıqlama verilməyib. Davam edirik. Sentyabrın 27-si gecə saatlarında Sistan və Bəlucistan əyalətinin Sib və Suran rayonunun polis zabiti öldürülüb, bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, polis komandanının müavini, polis kapitanı Bülqasım Piri və Əbdüllətif Dehvari adlı mülki şəxs güllələnərək qətl etdiriliblər. Silahlı hücumçuların kimliyi barədə açıqlama verilməyib. Hələlik heç bir qruplaşma hücumun məsuliyyətini öz üzərinə götürməyib. ABŞ Federal Aviasiya Administrasiyasının keçmiş podratçısı, İran əsilli 42 yaşlı Abu Zər Rəhməti, İran hökumətinin təhlükəsi və kəşfiyyat qurumlarının xeyrinə agentlikdə ABŞ-yə qarşı fəaliyyətdə ittiham olunub, bu barədə Birləşmiş Ştatlar Ədliyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Virginia ştatında yaşayan Rəhməti sentyabrın 27-sində Kolumbiya bölgəsində məhkəmədə hakim qarşısına çıxarılıb. Əbu Zər Rəhmətiyə təqdim edilən ittiham aktına əsasən, o, ən azı 2017-ci ilin dekabrından 2024-cü ilin iyun ayına qədər İranın dövlət rəsmiləri və kəşfiyyat agentləri ilə əlaqə saxlayıb. ABŞ-də sui-qəsd təşkil etmək üçün onlarla birgə plan qurub. Bununla yanaşı, Əbu Zər Rəhmətinin İran kəşfiyyat orqanlarına əhəmiyyətli məlumatlar ötürmək üçün saxta, CV və yalan məlumatlarla podratçı qismində
ABŞ-də işə götürülməyə nail olduğu vurğulanıb. Bununla yanaşı bildirilib ki, Əbu Zər Rəhməti 2009-2010-cu illərdə Sepahda zabit kimi xidmət edib və bu faktı ABŞ hökumətindən gizlədib. Qeyd olunur ki, İranlı casus 2017-ci ildə İran təhlükəsizlik xidmətində işləmiş yüksək rütbəli məmurla əlaqəyə girib və 4 ay sonra İrana səfər edib. Qeyd edək ki, İran casusu barədə hələlik qəti hökm çıxarılmayıb və onun mühakiməsi davam edir. Buraxılışımız davam edir. Əlahiddə Ümumqoşun ordunun xüsusi təyinatlı bölmələri ilə gecə şəraitində düşmən obyektinə qəfil basqın mövzusunda taktiki xüsusi təlim keçirilib, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, plana əsasən icra olunacaq fəaliyyətlər xəritə üzərində dəqiqləşdirilib. Xüsusi təyinatlılar məhdud görmə şəraitində şərti düşmənin dərinliyinə sızaraq pusqu, basqın və müxtəlif təlim döyüş tapşırıqlarını yerinə yetiriblər. Vaxt normativinə uyğun təyin olunan yüksəkliklər xüsusi təyinatlar tərəfindən ələ keçirilib. Dairəvi mühafizə və müdafiənin təşkili ilə növbəti hakim yüksəkliyin tutulması üçün mobil qruplar fəaliyyətini davam etdirib. Təlim zamanı təminat təxliyə qrupları tərəfindən yaralıların təxliyəsi və sursat təminatının çatdırılması da praktiki məşq etdirilib. Azərbaycan ordusunun son dövrlərdə apardığı uğurlu döyüş əməliyyatlarında qazanılan təcrübənin tətbiq edildiyi faktiki xüsusi təlimdə verilən tapşırıqlar yüksək peşəkarlıq və səriştə ilə yerinə yetirilərək qarşıya qoyulmuş məqsədlərə tam nail olunub. Xarici İşlər Naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının 79-cu sessiyası çərçivəsində Özbəkistanın Xarici İşlər Naziri Bəxtiyar Saidovla görüşüb, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumata görə tərəflər Azərbaycan və Özbəkistan arasında qardaşlıq, dostluq və həmrəyliyə əsaslanan müttəfiqlik münasibətlərinin siyasi, iqtisadi, nəqliyyat, mədəni, humanitar və digər aspektlərini müzakirə ediblər. Nazir Ceyhun Bayramov Özbəkistanlı həmkarına COP29-a hazırlıq, eləcə də regionda münaqişədən sonrakı vəziyyət barədə məlumat verib. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının 79-cu sessiyası çərçivəsində Niderlandın Xarici İşlər Naziri Kaspar Veldkampla görüşüb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, diplomatlar münaqişədən sonraki regional reallıqlara Azərbaycanın yenidən qurma və sülh səyləri qarşısında duran çağırışlara diqqət yetiriblər. Təmaslar zamanı mina təhlükəsi, o cümlədən Ermənistanın konstitusiyasında və digər hüquqi sənədlərində Azərbaycana qarşı ərazi iddialarının davam etməsi, İrəvanın sürətlə hərbləşdirilməsi müzakirə edilib. Nyu-Yorkda BMT Baş Assambleyasının 79-cu sessiyası çərçivəsində Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrov, İran İslam Respublikasının yeni təyin olunmuş Xarici İşlər Naziri Abbas Əraqşı ilə görüşüb, görüş barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, görüşdə İranın nüvə proqramı üzrə birgə hərtərəfli fəaliyyət planı ətrafında işlərin vəziyyəti, Cənubi Qafqazda və Fələstin-İsrail münaqişəsi zonasında vəziyyətə daxil olmaqla aktual beynəlxalq və regional problemlər ətrafında geniş fikir mübadiləsi aparılıb. Xarici və siyasət koordinasiyasının hazırki yüksək səviyyədə saxlanmasında qarşılıqlı maraq vurğulanıb. Tərəflər Rusiya və İran arasında strateji tərəfdaşlıq münasibətlərinin qurulması xəttinin dəyişməzliyini və əvvəllər razılaşdırılmış bütün birgə layihələrin həyata keçirilməsinə sadiq olduqlarını təsdiqləyiblər. Nazirlər ali və yüksək səviyyələrdə qarşıdan gələn təmasların qrafikini nəzərdən keçiriblər. Sergey Lavrov İranlı həmkarını onun üçün əlverişli vaxtda Moskvaya səfərə dəvət edib. İdman xəbərlərinə nəzər salaq. Sentyabrın 27-sində İran Premier Liqasının 6-cı həftəsinin oyunları çərçivəsində Təbrizin Traktor və İsfahanın Sepahan komandaları arasında qarşılaşma olub, bu barədə İdman mediası məlumat yayıb. İsfahanın Fuatşəhər stadionunda keçirilən oyun Təbriz təmsilçisinin 1-0 qələbəsi ilə başa çatıb. Görüşün 31-ci dəqiqəsində Traktor hücumçusu Mehdi Turabi qırmızı kart alaraq oyundan kənarlaşdırılıb. Bununla da Traktor 13 xallar reyting cədvəlinin birinci piləsində qərarlaşıb. Sonda isə xəbər başlıqlarına bir daha nəzər salaq. İsrail Hizbullah qərargahını vurdu, Xamneyi təcili iclas çağırdı. Nəsrullah öldürüldü, İranın ali rəhbəri təhlükəsiz əraziyə təxliyə edildi. Livan İran təyyarələrinə qadağa qoydu. Naxçıvanda xüsusi təyinatların təlimi keçirildi. Təbriz komandası İsfahan təmsilçisini məğlub etdi. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Sabah yenidən görüşmək ümidilə, salamat qalın.